Azərbaycanın baş prokuroru Kamran Əliyevin rəhbərlik etdiyi nümayəndə heyəti Gürcüstanın paytaxtı Tbilisiyə səfər edib. İki ölkənin nümayəndə heyətləri arasında iki tərəfli görüş keçirilib. Görüşlərdə Azərbaycanın Gürcüstandakı fövqəladə və səlahiyyətli səfiri Faiq Quliyev də iştirak eləyib. Kamran Əliyev ölkələrimiz arasında zəngin tarixi və mədəni irsə köklənən mehriban dostluq və qardaşlıq münasibətlərinin mövcud olduğunu bildirib. Baş prokuror Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə həyata keçirilən islahatlar çərçivəsində prokurorluq orqanlarının fəaliyyətinin və strukturunun təkmilləşdirilməsi istiqamətində aparılan tədbirlər, kadr potensialının gücləndirilməsi, yeni nəsil prokurorların formalaşdırılması və peşəkarlığının artırılması barədə ətraflı məlumat verib. Görüş zamanı yetkinlik yaşına çatmamış şəxslər barəsində cinayət mühakiməsinin aparılması, korrupsiya cinayətləri, habelə prokurorluq fəaliyyətinin rəqəmsallaşdırılması mövzuları ilə bağlı fikir mübadiləsi aparılıb. Azərbaycanla Gürcüstan arasında prokurorluq qurumları arasında iki tərəfli hüquqi əməkdaşlığın gücləndirilməsi və mövcud əlaqələrin gələcəkdə daha da intensivləşdirilməsi məqsədilə anlaşma memorandumu imzalanıb. Biz Azərbaycan və Gürcüstan prokurorluqları arasında münasibətləri müzakirə etdik. Çox sevindirici haldır ki, bu münasibətlər həmişə ən yüksək səviyyədə olmuşdur və indi də ümid edirik ki, bu danışıqlardan, söhbətlərdən sonra və bugün imzalanmış əməkdaşlığa dair memorandumdan sonra bu münasibətlərimiz yeni mərhələyə qədəm qoyacaqdır. Qeyd edək ki, səfər çərçivəsində Baş Prokuror Kamran Əliyev, Gürcüstanın Baş Naziri İrakli Qarabaşvili ilə görüşüb.